Ukrayna prezidenti Vladimir Zelenski, Rusiyanın Türkiyəyə aviareysləri dayandırmasından sonra Ukraynalıların Türkiyəyə turist axını artırmağın lazım olduğunu bildirib. Kanal 13 APA-ya istinadən xəbər verir ki, Zelenskinin sözlərinə görə ötən şənbə günü Türkiyəyə reallaşdırdığı səfəri zamanı ölkənin prezidenti ilə qarşılıqlı turizm üçün əlverişli şərait yaradılması məsələsini müzakirə edib. Biz Türkiyə prezidenti ilə Ukraynalı və Türk turistlər üçün xüsusi şərtləri müzakirə edirik. Ukraynalıların Türkiyə vətəndaşlarının turizm səviyyəsini necə artıracağımızdan danışırıq. Xüsusilə indi bir-birimizə dəstək olmalıyıq. O, bizim müstəqilliyimizi və suverenliyimizi dəstəkləyir. Moskvanın Rusiyadan Türkiyəyə turizm məhdudlaşdıracaqları ilə bağlı qərarını eşitmisiniz. Ancaq bu onların şəxsi işidir. Mən isə düşünürəm ki, əksinə, Türkiyəni dəstəklədiyimizi göstərməliyik deyə Zelenski Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurasının iclasının ardından video şərhində vurğulayıb. Qeyd edək ki, koronavirus infeksiyasının yayılması ilə mübarizə üzrə Rusiyanın operativ qərargahı Rusiya ilə Türkiyə arasında hava nəqliyyatının 15 aprel-1 iyun tarixində məhdudlaşdırılması barədə qərar verib.